Bismillah, əssəlamu aleykum və rahmetullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 21A. Bugünkü 3 dəqiqəlik dərsimizdə sizinlə təşəhhüdün ilk hissəsini öyrənəcəyik. Və dərsin sonunda Quranda təxminən 26550 dəfə təkrarlanan 86 sözü öyrənmiş olacaq. Ət-təhiyyətü lillahi və s-salavatü və t-tayyibət. Dilin bütün ibadətləri. Allahadır, bədənin bütün ibadətləri. Və sərvət sərf edilən bütün ibadətlər də həmçinin. Ət-təhiyyət. Təhiyyəh sözün tək halıdır. Onun cəmhalı isə təhiyyətdir. Ət-təhiyyət dilin bütün ibadətləri deməkdir. Lillahi Allah üçündür deməkdir. Və-salavət. Salat tək haldadır. Salavət isə onun cəmhalıdır. Bu sözün mənası bədənlə edilən bütün ibadətlər deməkdir. Və-tayyibət. Tayyibəh təkdədir, təyyibət isə cəmdədir. Və bu nümunədə mənası mal və sərvətlə edilən bütün ibadətlər deməkdir. Bu sözün başqa tərcümələri də vardır. Lakin biz burada bu formanı götürəcəyik. Bəs biz bunları həyatımıza necə tətbiq edəcəyik? Gəlin Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləmin bir hədisinə nəzər yetirək. Peyğəmbərimiz deyir ki, 70 min insan sorğu-sual edilmədən və əzab əziyyət çəkmədən cənnətə daxil olacaqdır. Ardınca isə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu insanların xüsusiyyətlərini sadalamışdır. Sadaladığı xüsusiyyətlər arasında o deyir, o kəslər ki, Rəbbinə təvəkkül edərlər. Bunu eşidən Uqqaş radiyallahu anhu ayağa qalxmış və demişdir, Ey Allahın ilsi, Allaha dua et ki, məni onlardan biri etsin. Muhammed sallallahu aleyhi və səlləm isə belə dedi, sən onlardan birisən. Sonra başqa bir sahabə də ayağa qalxaraq, eyni şeyi Rasulullahdan xahiş etdi. Peyğəmbərimiz isə belə dedi, Uqqaşa sənə qabaqladı. Bu hədis bizə öyrədir ki, yaxşı bir şey eşitdikdə Allahdan onu özümüz üçün istəməliyik. Ona görə də Allaha dua etməliyik ki, yuxarıda qeyd edilən duanın hər üç hissəsini də həyata keçirə bilməkdə bizə kömək etsin, bizi müvəffəq etsin. Və biz həm də daim özümüzü hesaba çəkməliyik ki, mən dilimi, zəkamı, ağlımı və ən əsas da sərvətimi nəyə, nələrə xərcləyirəm. Bu günlük də bu qədər. Növbəti dərslər üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın. Vəssəlamu aleykum.